Əziz həmvətənlər, mən sizi Ağdam rayonunun işğaldan azad olunması münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Ağdam, günəş şüaları ilə nurlanmış ağ ev, biz qayıdırıq. Körpələr ölməsin, analar ağlamasın. Tariximiz, dünənimiz, bugünümüz, sabahımız, ruhlar şəhəri Ağdam. İmarətə qayıdırıq, evimizə qayıdırıq, Ağdama qayıdırıq. Dəmir yumruqlu Ali Baş Komandanım, Ağdam sizinlə fəxr edir.